Ukrayna ərazisindəki müharibə tam şiddəti ilə davam edir. Rusiya qoşunları Xarkov vilayətinə idarə olunan aviasiya bombası ilə zərbə endirib. Əsas hədəf 5 mərtəbəli yaşayış binası olub, hücum nəticəsində azı 10 mülki şəxs xəsarət alıb. Onların arasında 3 yaşlı uşaq da var. Paytaxt Kiyevdə isə dron hücumu ilə əlaqədar 5 saatlıq hava həyəcanı elan edilib, ümumilikdə 15 ədəd şahid tipli PUA vurulub. Dronlardan heç biri hədəfə çatmayıb.